Azərbaycanda qışın daha soyuq hesab edilən dövrü Kiçik Çillə başa çatdı. Onu Boza əvəzliyəcək. Xalq təqviminə görə qış fəsli 3 hissəyə bölünür. Böyük Çillə 40 gün, Kiçik Çillə 20 gün çəkir. Onlardan sonra Novruz bayramındakı qalan 30 gün Boza adlanır. Kiçik Çillə ilə Novruz arasındakı Boza qışdan yaza keçid dövrdür. Xalq arasında bozaya bayrama aid edilir. Bu təqvimdə dekabrın 22-sindən yanvarın 31-inədək böyük içillə. Yanvarın 31-indən fevralın 20-sinədək kiçik içillə. Fevralın 20-sindən martın 21-inədək bozay davam edir. Yazın gəlişini bildirən çərşənbələr də bozayda qeyd olunur. Qeyd edək ki, bu il çərşənbələrdən su çərşənbəsi fevralın 23-nə təsadüf edəcək. Martın 2-də od Martın 9-unda Yel Çərşənbəsi olacaq. Novruzun il axır, yeni torpaq çərşənbəsi isə Martın 16-sında qeyd ediləcək. Xatırladaq ki, bu il Novruz bayramı ilə əlaqədar 20, 21, 22, 23 və 24 Mart qeyri iş günləri olacaq. Azərbaycana bu il yaz fəsli Martın 21-də daxil olacaq.